Prezident İlham Əliyev Rusiyaya işgüzar səfər edib. Dövlət başçısı Moskvada Ali Avrasiya İqtisadi Şurasının geniş tərkibdə iclasında iştirak edib. Rusiya Prezidenti Vladimir Putin'in dəvəti ilə Moskvada işgüzar səfərdə olan Prezident İlham Əliyev, Ali Avrasiya İqtisadi Şurasının geniş tərkibdə iclasında qonaq qismində iştirak edib. Tədbirdə çıxış edən dövlət başçısı bildirib ki, Ermənistan istisna olmaqla, Azərbaycanın Avrasiya İqtisadi Birliyinin üzvləri ilə əməkdaşlığı 30 il ərzində uğurla inkişaf edir. Prezident vurğulayıb ki, Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılması üçün ərazi bütövlüyünün və suverenliyinin qarşılıqlı şəkildə tanınması əsasında ciddi imkanlar var. Dövlət başçısı Azərbaycanın Avrasiya İqtisadi Birliyi ölkələri ilə əməkdaşlığından danışıb. Товарооборот Азербайджана со странами Евразес в прошлом году вырос на 31%. Ötən il Azərbaycanın Avrasiya İqtisadi Birliyi ölkələri ilə əmtəə dövriyyəsi 31% artaraq 4,7 milyard dollar təşkil edib. Bu ilin yanvar-aprel aylarında qarşılıqlı ticarətin həcmi daha 38% artıb. Ötən il Avrasiya İqtisadi Birliyinə üzv ölkələrin Azərbaycanın xarici ticarət dövriyyəsində payı 9%-ə yaxın olub. Biz əmtəə dövriyyəsinin gələcək artımında böyük potensialın olduğunu görürük. Prezident İlham Əliyev qeyd edib ki, Şərq-Qərb və Şimal-Cənub nəqliyyat yollarının coğrafi kəsişməsində yerləşən Azərbaycanın nəqliyyat logistika infrastrukturu bütün istiqamətlərdə daşımaları həyata keçirməyə imkan verir. Azərbaycan Xəzərdə 50 gəmdən ibarət ən böyük ticarət donanmasına malikdir. 15 milyon ton yükün daşınmasına hesablanmış Ələt Dəniz Limanı yaxın vaxtlarda modernləşdiriləcək və yük daşımaların həcmi 25 milyon tona çatacaq. Son zamanlar Azərbaycan ərazisində yük daşımaların artmasını nəzərə alsaq, bunun xüsusilə vacib olduğunu deyən dövlət başçısı bildirib ki, artıq bir neçə ildir Bakıda bütün növ gəmilər hazırlaya bilən müasir gəmi qayırma tərsanəsi fəaliyyət göstərir. Bakı-Tbilisi-Qars dəmir yolu Avropaya, həmçinin Türkiyənin aralıq dənizi limanlarına çıxışı təmin edir. Azərbaycan Şimal-Cənub Nəqliyyat Dəhlizi layihəsinin fəal iştirakçısıdır. Biz həmçinin ölkənin əsas hissəsini Naxçıvan Muxtar Respublikası ilə birləşdirəcək, həm də beynəlxalq dəmir yolu marşrutlarının bir hissəsi olacaq Zəngəzur dəhlizinin yaradılması təşəbbüsünü irəli sürmüşük. Azərbaycanda 8 beynəlxalq aeroport fəaliyyət göstərir. Onlardan ikisi işğaldan azad olunmuş torpaqlarda, Füzuli və Zəngilanda son 2 ildə tikilib. 9-cu beynəlxalq aeroport azad olunmuş Laçında tikilir və 2025-ci ildə istismara veriləcək. Ölkəmiz illik 500 min ton yük dövriyyəsi ilə regionda ən iri hava yük donanmasına malikdir. Prezident vurğulayıb ki, Azərbaycan iqtisadiyyatı müstəqilliyin demək olar ki, bütün dövrü ərzində dayanıqlılıq və artım nümayiş etdirir. Biz tam iqtisadi müstəqilliyə nail olmuşuq. Bu da bizim uğurla həyata keçirdiyimiz müstəqil xarici siyasət kursunu aparmaq imkanının mühüm amilidir. 4 lət Azərbaycan uspeşno predsedatelstvuyət. Təxminən 4 ildir Azərbaycan qoşulmama hərəkatına uğurla sədirlik edir. Qoşulmama hərəkatı Birləşmiş Millətlər Təşkilatından sonra sayca 2-ci beynəlxalq təsisatdır. Azərbaycan iqtisadiyyatı özü-özünü təmin edir və kənardan dəstəyə ehtiyacı yoxdur. Son 20 il ərzində ölkəmizin ümumi daxili məhsulu 3 dəfədən çox artıb. Yoxsulluğun səviyyəsi təxminən 50%-dən 5%-ə inib. Xarici borc ümumi daxili məhsulun demək olar ki, 9%-dən aşağı səviyyəsindədir və ildən ilə azalır. Azərbaycanın valyuta ehtiyatları xarici borcu 10 dəfə üstələyir. Dövlət başçısı qeyd edib ki, hazırda qarşıda duran başlıca məsələlərdən biri ixracın şaxələndirilməsidir. İqtisadiyyatın şaxələndirilməsinə gəlincə, bu məsələ uğurla həll olunur. Azərbaycan iqtisadiyyatının böyük hissəsi artıq qeyri-xammal sektorunda formalaşır. Prezident vurğulayıb ki, Azərbaycanda işsizliyin səviyyəsi cəmi 5% təşkil edir. Son 30 il ərzində müşahidə olunan demografik artım yeni iş yerlərinin yaradılması üzrə fəal səylər tələb edir. Dövlət başçısı bildirib ki, Azərbaycan Avrasiya İqtisadi Birliyinə üzv ölkələrlə fəal qarşılıqlı əlaqələri həm ikitərəfli, həm də çoxtərəfli formatda möhkəmləndirmək fikrindədir.